Çok sağ olun, çok sağ olun Ədilə xan, minnətdarıq ifanıza görə. Bax, sonra da deyirlər ki, bir sənətdə olan, bir sənətdə olmaq, rəfiqəlik, dostluq etmək qeyri-mümkündür. Görün, eyni sənətdə olan da orada insanların dostluğu, rəfiqəliyi, bax, necə baş tutur 16 yaşından. Bəli, müddətdə biz tanış olmuşuz. Maşallah, nə gözəl, nə gözəl.